Pərviz Bülbülənin mahnısından və onunla duetlərindən sonra daha çox tanınmağa başlayan müğənni Türkan Vəlizadə yeni mahnısını elə səs yazma studiyasından anons eləyib. Sənətə yeni gələnlər və ya yeni-yeni tanınmağa başlayanlar gecəni gündüzünə qatıb işləyirlər. Sonra isə qazandıqları ad onların xeyrinə işləməyə başlayır. Kaş gibi neydin, ne kadar anlamışam. Her defa yollarda gözüm kaldı benim. Belki de hiç gelmeyeceksen bu gece. Belki de yollarda.